Kanal 13 internet televiziyası WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Mən özümü dövlətin prezidenti cənab İlham Əliyevə və onun xanımı birinci vice-prezident Erbaq xanıma üst tuturam. Əmək və Əhalinin Sosial Müdafiə Naziri cənab Sahil Babayev üst tuturam və dövlət məmurlarını üst tuturam ki, köməkli göstərilsin, bizim bu qar qardaşımızın 50 dərəcəsi təyin olunsun. 3 dəfə iblis xəstəsinə büçar olmuş yataq xəstəsi, həddindən artıq şəkər xəstəliyindən əziyyət çəkən bu qar qardaşımızın dəfələr əvvəl çəkilişi olub, çəkilişinə heç bir effekt verilməm. İndi ikinci səfər çəkilişində qayş edəm köməkli göstərilsin, bu qar qardaşımıza 50 dərəcəsinin verilməsi təyin olunsun. Bərdədə bu həmin şəxs Vüqar Həsənov sənədləri hazırlayıb verib Bərdə rayon mərkəzi xəstəxanasına 3 dəfə ancaq onun əlilik dərəcəsinin təyin olunması hələ dinləyənə kimi sual altında qalır. Sualın da altında qalmasının səbəbi tam hamıya məlumdur. İndi mən Vüqar qardaşımız özü öz ürək sözünü deyəcək, öz şikayətini bildirəcək. Görək Vüqar müəllim Həsənov Vüqar Nadiroğlu, Bərdərəlim sakinidir. Buyur, Vüqar müəllim. Mən özüm Azərbaycan Respublikasının prezidentinə ikinci səfər tuturam və onun xanımı Mehriban xanımı üst tuturam. Cənab prezident, bu dəqiq Azərbaycan Respublikasının Səhiyyə Nazirliyində soyqırım gedir. Soyqırımız, həmişə soyqırımız silahla törədirlər, amma bu dəfəki soyqırım Azərbaycan Respublikası vətəndaşlarına pulla törədilir. Kimin pulu varsa, varlı dövləti varsa pensiya alır. Kimin pulu yoxsa, varlı dövləti yoxsa pensiya özünə həsrətdir. Mən 3 dəfə beyin ifrizi keçirmişəm. Mənə deyirlər, sən sağlamsan. Əgər mən sağlamamsa, mən onda mənim əcək bu şeylərimə, kağızlarıma niyə yazırlar ki, işləmək qabiliyyəti itirmişəm. Mən, əgər mən sağlam olsam, mən dövlət tərəfindən işlə təmin edirəm, olmaq istəyirəm. Yox, axı, mən beyin ifrizi keçirəm 3 dəfə və tərpənə bilmirəm. Tərpənə bilmədiyim üçün mən dövlətdən öz haqqımı və hüquqlarımı tələb edirəm. Mən o haqqım, hüquqlarım olan pensiya və sosial yardımı. Mən ondan başqa dövlətdən heç bir şey istəmirəm. Əgər mənim sənədlərimə də birinci müraciətimdə baxılmayıb. Mən özümü Azərbaycan Respublikasının prezidentinə atıb bildirirəm ki, cənab prezident, mənim heç bir səsimə səs verən yoxdur və özümü Rusiyanın Azərbaycan Respublikasında iki səfiri, nə səlahiyyətli səfirinə müraciət edirəm. Mənim ailəm 4 nəfərdir. Mən Azərbaycan Respublikası vətəndaşlığından imtina edirəm və Rusiyadan sığınacaq istəyirəm. Mənə xahiş edirəm, kömək eləyəsiniz. Onda qeyd edirəm ki, Vüqarın evinə gələn gəlir yoxdur. Həddindən artıq kommunal xidmətlərin ödənilməsidir. Uşaqların, körpə uşaqları var məktəbə getməyə, onlara, məsələn, məktəbə yola salmağa elə bir o qədər imkanı yoxdur ki, onları məktəbə yola salsın. Mən xahiş edirəm, yenə də xahiş edirəm dostlardan, paylaşın ki, Vüqar qardaşımıza kömək olsun. 50 dərəcəsinin verilməsinə Bərdə rayon Səhiyyə şöbəsi bir nəzər yetsin. Mən üzümü gənc tuturam. Hörmətli prezidentimiz İlham Əliyev, Mehriban xanıma, cənab Sahil Babayevə və bütün dövlət məmurlarına üz tuturam ki, qar qardaşımıza kömək olsunlar. 50 dərəcəsinin verilməsi təyin olsun. Heç olmasa bu aldığı dövlətdən aldığı müavinət bunun kommunal xidmətlərini ödəyə bilsin.